Ölkəmizdə koronavirus təhlükəsinin yayılmasının qarşısını almaq məqsədilə Nazirlər Kabineti yanda operativ qərargahın elan etdiyi xüsusi karantină rejim qaydalarının təmin olunması və tövsiyələrinə riayət edilməsi istiqamətində Mingəçevir şəhər polis şöbəsində əməkdaşları gücləndirilmiş iş rejimində çalışırlar. Şəhərdə polis bölməsinə əməkdaşları müttəma dilarıx şəhər ərazisinə xidmət təşkil edərək sakinləri elan edilmiş rejim qaydalarına riayət etməyə çağırırlar. Sakinlərdən lüzumsuz yerə evlərini tərk etməməyi, zərurət olduğu halda icazə sistemi vasitəsilə hərəkət etməyi tələb edir. Bölmə əməkdaşları hər kəsə evdə qal kampaniyasına qoşulmalarının zəruriliyini bildirirlər. Bu tədbirlərlə yanaşı xüsusi karantin rejimi çərçivəsində polis əməkdaşları tərəfindən lüzumsuz yerə icazə sistemindən istifadə edən şəhər sakinlərı saxlanılır və onlar bir daha maarifləndirilir. Bu gün Gəncə şəhərində polis əməkdaşları tərəfinə aparılan müşahidələrdən aydın oldu ki, artıq əhali karantin rejiminə tam əməl edir və lüzumsuz olaraq evdən çıxmırlar.